Baxdınız xeyir, dəyərli dostlar, əziz izləyicilər. Gördüyünüz kimi, növbəti dəfə kanalımda çıxış edirəm. Düzdür, məni qınıyırlar, irad tuturlar ki, bunu gec-gec edirəm. Əslində, daha tez etmək olardı, daha tez-tez etmək olardı. Amma sözün düzü, müxtəlif kanallarda, YouTube kanallarda, müxtəlif telekanallarda çıxış etdiyim üçün, mətbuatda müntəzəm müsahibələrim olduğu üçün, elə əvvəldən də dediyim kimi, mən bu YouTube kanalımı əsasən bir video blog kimi istifadə edirəm və daimi istifadəyə də ehtiyac olmur. Bugün bir neçə məsələyə haqqında sizlərlə fikirlərimi bölüşmək istəyirəm. Bu, həm ölkənin daxilinə aiddir, onun daxilində gedən proseslərə, həm də ölkənin ətrafında baş verənlərə və bu başdan deyim ki, bunların arasında da bir çox hallarda çox yetərincə sıx əlaqə var. Ölkənin daxilində nə baş verir? Bu barədə mən müntəzəm olaraq yazıram öz Facebook səhifəmdə, bu barədə müsahibələrim olur. İstər video müsahibələr, istər müxtəlif media, internet resursları üçün müsahibələr. Təəssüf ki, Azərbaycanda baş verən hadisələr arasında ürək asan bir şey görünmür. Nəinki görünmür? Mən deyərdim ki, vəziyyət sürətlə pisləşməyə doğru gedir və artıq o kritik həddə çatıbdır. Mən hətta yazılarımın birində Azərbaycandakı vəziyyəti artıq sosial böhran adlandırmışam. Sosial böhran dedikdə, mən təkcə sosial-iqtisadi anlamda böhranı nəzərdə tutmuram. Sosial böhran, buna sistem böhranı da deyirlər. Artıq ölkədə bütün sistemlərin işləməməsi, iflic olması və dövlətin idarə etmə sisteminin çökməsi anlamına gəlir. Bundan başqa, 2022-ci il mən şəxsən özüm üçün bunu elan etmişdim yeni il ərəfəsindəki. Bu, mənim üçün Tərtər ilidir. Tərtərdə törədilmiş həmin o qəddar cinayət, Azərbaycan xalqına qarşı, onun ordusuna qarşı, Azərbaycan dövlətçiliyinə qarşı törədilmiş cinayət, onun güya təkrar istintaqının aparılması, hələliksə ortada heç bir real nəticənin olmaması, əksinə Müdafiə Nazirliyi sistemində fərqli-fərqli sahələrdə, fərqli-fərqli ittihamlarla bu cinayətə birbaşa aidiyyəti olmayan şəxslərin daha çox məsuliyyətə cəlb olunması, əlbəttə, bunlar hamısı narahatlıq doğuran məsələlərdir və bu kontekstdə mən sizinlə bu barədə təxminən elə bir 10-15 dəqiqə əvvəl Facebook səhifəmdə bir yazı paylaşmışam. Tərtər qətliamının ictimailəşməsində xüsusi rolu olmuş İlham Aslanoğlunun, hüquqşünas İlham Aslanoğlunun övladının toyu ərəfəsində və toy günü baş verənlər haqqında həmin o yazımda əks etdirmədiyim bəzi məqamları sizlərlə bölüşmək istəyirəm. Biz hamımız narazılıq edirik ki, Tərtər cinayətinin araşdırılması ləng gedir. Mən özüm də bunu qeyd edirəm, burada daha çox imitasiya olunur, bir qədər əvvəl də bunu dedim, başqa cinayətlər, maliyyə cinayətləri, korrupsiya cinayətləri, yəni bunlar Azərbaycan üçün yenilik deyil, Azərbaycanda korrupsiya bir idarə etmə sistemidir. Bunlar hamısı ön plana çıxıb, amma Tərtər qətliamı ətrafında bir neçə həbs olubdur, əsas cinayətkarlar azadlıqda qalmaqdadır və onlar öz, təbii ki, imkanları, öz ağılları, öz qabiliyyətləri çərçivəsində hətta müqavimət də göstərirlər. İlham Aslanoğlunun övladının toy məclisi ətrafında baş verənlər də bu seriyadan idi. Mən bu barədə danışmışdım, iki kanalda danışmışdım, Kim TV-də və Azer Freedom TV-də. Demişdim ki, Xanlar Vəliyev müntəzəm olaraq son vaxtlar Yevlağa səfər edir. Orada Tərtərin icra başçısı, onun özü qədər, bəlkə özündən də yaramaz həmin o Məmmədovla görüş keçirir. Yeyirlər, içirlər, qumar oynayırlar, ayrı nələr eləyirlər, bunlar öz yerində. Amma
ölkənin hərbi prokuroru vəzifəsini tutan şəxs əylənmək üçün Yevlağa getmişdi. Bakıda onun əylənmək üçün kifayət qədər imkanları var. Və bunlar təxribat hazırlayırlar. Təxribat əslində həmin toy məclisi ilə bağlı idi və İlham Aslanoğlunun da toy məclisindən bir gün əvvəl həbs olunması təsadüfi deyildi. Necə ki, qarşıdan gələn iyun ayının 16-sına Tərtər qurbanlarının, Tərtərə Ədalət Hərəkatının elan etdiyi aksiya ərəfəsində də, etiraz aksiyası ərəfəsində bu hərbi prokurorluğun qarşısında keçiriləcək və Xanlar Vəliyevin istifası onun məsuliyyətə cəlb olunması tələbi irəli sürüləcək. Artıq əl-əyağa düşüblər və onu pozmaq üçün müxtəlif qrupları cəlb edirlər, onlara nə bilim qonaqlıqlar verirlər, onlara təlimatlar verirlər. Bu barədə məlumatımız var. Aksiya 2 gün qalmış, mən bu barədə daha ətraflı danışacağam, söz verirəm. Biz düşmənə imkan verməyəcəyik ki, o təxribatlarını davam etdirsin. Dünənki toy məclisində insanları qarşı-qarşıya qoymaq, orada pozuculuq yaratmaq, orada demək toqquşma törətmək və bununla da Tərtər cinayətinin özünün arxa plana araşdırılmasının arxa plana keçirilməsinə nail olmalıdır. Bu alınmadı. Çünki məlumatımız var idi, çünki artıq insanlar ətraflı bilgi almışdı, nə etmək lazım olduğunu bilirdi və hər kəs də həqiqətən bunun layiqincə öhdəsindən gəldi. Validə ana, kapitan Vaqif Abdullayev, Rəhim Qaziyev, Tərtər qurbanlarının ora həmin toy məclisinə gələn Azərbaycanın ən müxtəlif bölgələrindən, cənubundan, şimalından, yəni Talış bölgəsindən, Ləzgi bölgəsindən, müxtəlif bölgələrdən gələn insanlar orada bir Azərbaycan ailəsi, Azərbaycan birliyi nümayiş etdirdilər və onun sayəsində də düşmən təxribat planını işə salmağa risk eləmədi. Düşmən, bəli, yanlış eşitmədiniz. Tərtər qətliamını törədən, Gəncədə Gəncə işini törədən, kiçik Nərminlə bağlı baş verən cinayəti törədən, bunların hamısı da eyni qrupdur. Hamısı eyni qrupdur. Tam məsuliyyətlə deyirəm bunu sizin qarşınızda. Bu düşməndir. Çünki onların məqsədi ölkədə xof yaratmaqdır, qorxu yaratmaqdır, ixtişaşlar yaratmaqdır və təbii ki, xarici güclərin, xarici qüvvələrin, himayədarların tapşırığından bunu həyata keçirirlər. Kim TV ani canlı yayım açdı və mən baxmışam Kim TV-nin həmin o yayımına 40 mindən yuxarı insan baxıbdı. Bunlar cəmiyyətə Tərtər cinayətini törədənlərin nə dərəcədə rəzil, nə dərəcədə ləyaqətsiz məxluqlar olduğunu özləri göstərdilər. Biz bu işi 4 il ərzində bu səviyyədə görə bilməmişdik. Onlar bunu öhdəsindən kifayət qədər uğurla gəldilər. Amma bununla məsələ bitmədi. Məsələ ona görə bitmədi ki, cinayətkarlar azadlıqda qalmaqdadır. Və bugün onların bir-birini artıq didməsi, bir-birini zərbə altına atması tendensiyaları görünməkdədir. Dünən əl-ələ verib cinayəti törədənlər, bugün cinayət şəriklərini zərbə altına atıb özünü xilas etməyə çalışırlar. Bilirsiniz niyə? İndi bir detal aydın olubdur. Əslində bu detal bəlli idi. Bu barədə mən çox danışmışam. Deməli, Tərtər cinayəti törədilən məkanlarda Müdafiə Nazirliyinin Kəşfiyyat Baş İdarəsinin əməkdaşları bütün o ərazidə, bütün otaqlarda, bütün cinayət məskənlərində, məkanlarında gizli kameralar quraşdırıblar. Və indi məlum olur ki, həmin kameralardan, kamera qeydlərində, yəni əslində bu məlum olmalı idi, Xanlar Vəliyevin özü daxil olmaqla, Hikmət Həsənovun özü daxil olmaqla bütün o cinayəti törədənlərin hamısı qeydə alınıbdır. Onların hamısına qarşı ifşa edici material var. Məhz bu səbəbdəndir ki, birdən Xanlar Vəliyevin rəhbərliyi etdiyi, çox təəssüf ki, hələ də rəhbərliyi etdiyi hərbi prokurorluq Müdafiə Nazirliyindən tamam fərqli adamları həbs eləməyə başladı. Şlyapa Zahid deyiləni, nə bilim, başqa birisini. Nə idi məqsəd? Məqsəd cinayət şəriklərini təhdid etməkdir. O cümlədən
həmin o kəşfiyyat idarəsinin rəisi Hilal Nəcəfovu təhdid etməkdir, Nəcməddin Sadıqovu təhdid etməkdir ki, onlar bu müdafiə prosesinə qoşulsunlar. Nəcməddin Sadıqov həm Rusiya üçün bunların hamısından daha önəmli agentdir, hamısından, Xanlar Vəliyevdən dəfələrlə önəmlidir, Hikmət Həsənovdan 10 min dəfə önəmlidir və təbii ki, o ölkədəki hakim ailə ilə qohumluq əlaqələrinə malikdir. Artıq bu cinayətkarlar dünən əlinə verib törətdikləri cinayətlərə görə bugün bir-birini batırmağa çalışırlar. Sanki təliyə düşmüş o aclığa məhkum olmuş siçovullar necə bir-birini gəmirirlər. Bu da gözlənilən idi. Bu mütləq baş verməli idi. Ona görə ki, cinayətkarlar həmişə cinayəti törədəndə əlbir olurlar. Ona görə məsuliyyəti bölüşməyə gələndə təbii ki, bir-birini irəli verməyə çalışırlar. Dünən Yevlaqda həmin toy məclisində ciddi qarşı durma olmalıydı. Biz bundan yayına bildik. Mən bir şey də deyim sizə, o həbslə nəyi ki qorxuda bilmədilər insanları. Dünən mənə toy məclisində olmuş insanların hamısı bir ağızdan dedi ki, gözlənildiyindən daha çox qonaqlar gəldi. Bax, bu özü bir, artıq bir birlik nümayişidir. Bu düşmənlərə mesajıdır. Və düşmənlər isə indiki dövrdə təsadüfən belə fəallaşmayıblar. Onlar bu addımlarının ölkədə sabitliyi təhdid altına atırlar, qarşı durmalara cəhd edirlər. Bunu araşdırmaq, buna dair tədbir görmək bizim işimiz deyil. Bunun üçün ölkənin siyasi rəhbərliyi var. Mən ümid edirəm ki, siyasi rəhbərliyi hələ var, hələ iş başındadır, səlahiyyətini icra etmək iqtidarındadır və o yenidən düşünməlidir ki, bu cür təxribatlara əl ataraq ölkəni riskə atan Xanlar Vəliyev niyə bu günədək vəzifə başındadır? Niyə Nəcməddin Sadıqov hələ həbsxanada deyil? Niyə Hikmət Həsənov hələ həbsxanada deyil? Niyə Zakir Həsənov hələ müdafiə naziridir? Niyə Zakir Qaralov, Rüstəm Usubov hələ həbs olunmuyor? Biz siyahını davam etdirmək olar, siyahı çox böyükdür. Axı, məsələ təkcə ölkənin daxili ilə kifayətlənmir. Bugün ölkənin ətrafında çox mürəkkəb, olduqca mürəkkəb geosiyasi proseslər baş verir. Yəqin ki, hər biriniz Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun İrəvana səfəri və orada mətbuat konferansında verdiyi təəccüblü açıqlamanı işitdir. Fərrux kəndi ilə bağlı, Qocalı rayonunun Fərrux kəndi ilə bağlı. Adam bildirdi ki, adam dedikdə mən Lavrovu nəzərdə tuturam, Fərrux kəndi Rusiya sülh məramlılarının üçün prioritet məsələdir. Çünki o iki ölkə arasında delimitasiya sərhədlərin delimitasiyası məsələsində əhəmiyyətlidir. Bu nə deməkdir? Bu o deməkdir ki, Rusiya Azərbaycana mesaj verir ki, biz Ermənistanın sərhədini Ağdama qədər gətirib çıxara bilərik. Yəni, biz tutalım ki, həmin Dağlıq Qarabağ qondarma Dağlıq Qarabağ Respublikası adlanan qurumu Ermənistanın tərkib hissəsi kimi tanıya bilərik və Rusiya bunu eləyə bilər. Rusiya Ukraynada işğal etdiyi ərazilərdə bugün referendumlar keçirməyə hazırlaşır ki, həmin əraziləri Rusiya ilhaq eləsin, Rusiya qaçsın. Dünən yəqin Vladimir Putinin birinci Pyotrun 350 illiyi münasibəti ilə tədbirdə dediyini işitdik. Biz Pyotrun işini davam etdirməliyik, bizim payımıza düşüb, biz torpaqları geri qaytarmalıyıq. Bu çox təhlükəli bir mesajdır, olduqca təhlükəli bir mesajdır. Nəzər alsaq ki, bugün Putinin cinayətkar rejimi bütün dünya tərəfindən təcrid olunub, küncə sıxılıb, Ukraynadakı həmin o işğalçı müharibəyə görə, hərbi cəhətdən ciddi uğurlar qazana bilmir və hələ məlum deyil o müharibə nə ilə bitəcək, Rusiya coğrafiyanı genişləndirməkdə maraqlıdır. Rusiya müharibəni
Suriyada alıştırmakta maraqlıdır. Rusya Qafqazda müharibəni qızışdırmaqda maraqlıdır. Artıq bəzi anonim deyək də Telegram kanallar, Rusya bağlı Telegram kanallar bu barədə məlumatlar yayırlar. Və bölgəyə maraq göstərən təkcə Rusiya deyil. Bu günlərdə biz gördük ki, Azərbaycan dövlət başçısının köməkçisi Hikmət Hacıyev Vaşinqtona səfər etdi. ABŞ prezidentinin milli təhlükəsizlik müşaviri Jake Sullivan'la görüşdü. Görünür Amerika Birleşmiş Ştatları öz fikrini çatdırdı. Və ona görə də biz indi Qərbdən də müəyyən məsələləri, müəyyən yanaşmaları gözləməliyik. Kifayət qədər mürəkkəb situasiyadır. Və bu mürəkkəb situasiyada Azərbaycan rəhbərliyi ilk növbədə ölkənin daxilindən başlamalıdır. 5-ci kolon, Rusiya 5-ci kolonu ləğv olunmalıdır. Rusiya 5-ci kolonu Azərbaycan dövləti, dövlətçiliyi üçün təhlükə mənbəyidir. Türkiyə ilə münasibətlər daha intensiv şəkildə inkişaf etdirilməlidir. Azərbaycan ordusunun həmin o təhlükəli ərazilərə yerləşdirilməsi davam etdirilməlidir. Gücləndirilməsi mövqelərin davam etdirilməlidir. Bu barədə mən ayrıca danışacağım. Çox vaxtınızı almaq istəmirəm. İzlədiyiniz üçün təşəkkür edirəm və xahiş edirəm. Məsləhət bilirsinizsə bəyənin, paylaşın ki, izləyənlər də çox olsun. Hamınıza uğurlu gün arzulayıram. Sağ olun.